بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم وبه نستعين رب يسر ولا تؤسر سهل علينا يا رب العالمين رب اشرح لي صدري ويسر لي أمري وهل العقدة من لساني يفقهوا قولي Allahın salamı olsun siz əziz, dəyərli, möhtərəm biz izləyən tamaşaçılara. Rəbbimizə bir daha sonsuz həmdələr, sənalar, şükürlər olsun ki yenidən bizi sizinlə İlahi Rəhmət proqramında Ramazan söhbətlərində bir arada, bir vaxtda, bir zamanda ömrümüzdən vəfaqlaraq təkrar qarşılaşdırdı. Uca Rəbbimizdən diləy və istəyimiz budur ki, etdiyimiz bütün duaları, qıldığımız namazları, oxuduğumuz Qurani-Kərimi bizdən ali dərəcədə qəbul eləsin. Bəli, əziz tamaşaçılarımız, artıq biz sizinlə İlahi Rəhmat proqramının 29-cu verilişində və eyni zamanda da mübarək Ramazan ayının 20 9-cu günündə sizinlə bir aradayıq. Artıq günlər öncə aylar, öncə mübarək Ramazan ayının gəlişini həsrətlə intizarla gözləyirdisə, artıq 1 və ya 2 günə ayın tamam olduğu, bu rəhmət, bərəkət, məğfurətlə dolu olan ayın bu boynumuza minnət qoyularaq, verilən nemətin əlimizdən alındığı bir ayın son gününü gözləməkdir. Bir ki, ilin bütün aylarından, günü ilin bütün günlərindən, gecələri ilin bütün gecələrindən, an, dəqiqə, saatısa ilin bütün an, dəqiqə, saatlarından üstün olduğu halda Belə bir aydan biz artıq ayrılırıq. Və məs keçən verilişimizdə qeyd etdiyimiz kimi, biz bu günlərdə xüsusilə daha çox bağışlanmağa, özümüzü bağışlanmağa, bağışlatmağa köklənmişik, fokuslanmışıq ki, necə edib özümüzü bağışlaya bilərik, necə bu aydan bağışlanmış şəkildə ska bilərik deyə. Sözümə günün duası ilə başlamaq istəyərdim. Allahumma ghashini fihi bir rahme, warzuqni fihi at-taufiq wa al-ism, wa tahhir qalbi min ghayali bit tuhama, ya rahiman bi ibadtil mu'minin. İlahi, bu gün məni öz rəhmətinlə əhatə et. Yer üzərinə nazil etdiyin bütün xeyirdən mənə pay ayır. Öz rəhmətinlə məni əhatə et. Varzuqni fihi at-təvfiqə vel ismə. Ey mənim Allahım, bu gün mənə uğur və paçlıq nəsib et. İsmet nəsib et. Wa tahhir qalbi min ghayal hi bit tuhama. Ey mənim Allahım, bu gün mənim qəlbimi şübhəli işlərdən və hörmətli əməllərdən təmiz et, paç et. Yə rəhîman bi ibâdihil müminîn. Ey mümin bəndələrinə rəhmdən Allahım. Bəli, əziz tamaşaçılarımız, burada qeyd olunduğu kimi, Allahım, bu gün məni öz rəhmətinlə əhatə et ifadəsi bir daha uca Rəbbimizin Rəhman və Rəhim olan sifətinə pənah aparmağımızdan, sığınmağımızdan və onu özümüzə ən böyük bağışlama vasitəsi bilməyimizdən doğur irəli gəlir. Necə ki Huvə Təvvabur Rəhim, Huvel Gəfururur Rəhim. Odur tövbələri qəbul edən, odur bağışlayan və mərhəban olan Allah. Ona görə çalışaq. Mərhəmətli Allahımızın rəhmətinə sığınaraq bu günlərdə, son günlərdə özümüzü bağışlatmağa çalışaq. Necə ki insan bu halda yaşamalı, bu situasiyada vəziyyətdə olmalıdır. Xof və rəca. Qorxu və ümid. Həmi günahlarının çoxluğuna görə qorxmalısan, narahat olmasan və Eyni zamanda da günahun nə qədər böyük olmasına baxmayaraq bu günahı bağışlayacaq Rəhman və Rəhim olan Allahın bağışlamasından da ümidsiz olmamalısan. Bizim günahımız nə qədər böyük olarsa olsun, Allahın rəhməti bizim günahımızdan daha böyük, daha genişdir. O baxımdan biz həm qorxu, xof, həm də rəca, ümid arasında olmalıyıq. Yəni həm qorxu hiss olmalıdır və eyni zamanda da ümidlə yaşamalıyıq. Hətta Kumeil də aslında belə bir ifadə keçir İmam Əli əleyhissalamın dilindən. İrham man ra'sa malihi ar-raja. Ey mənim Allahım, bağışla o bəndəni ki, o kəsi ki, onun rəsmal əlində olanı, əlində qalanı ümiddir. İrham man ra'sa malihi ar-raja. Allahım, bağışla o kəsi ki, o bəndəni ki, ümiddən başqa bir şeyi yoxdur. Biz yalnız Allahın rəhmətinə ümidlənərək özümüzü bağışlatmağa çalışırıq. İmam Ərəleyhissalamın bəli çalamlarındadır ki, "Allahum mağfir zunubiyellati taqtaur raja. Allahım, mənim o günahlarımı bağışla ki, mənim ümidlərimiz kəsər, ümidlərimi məndən alar." İnsan əsla ümütsüzliyə qopanmamalıdır. İnsanı yaşadan, insana motivasiya verən onun ümididir. Wala taqnutu min rahmatillah. Allahın rəhmətindən insan əsla naümid olmamalıdır və məyus olmamalıdır ki, mənim bu qədər günahım varkən Allah məni bağışlamaz. Əsla belə düşünmə. Sən öz səmimi ifadələrinlə niyyətinin ixlası ilə öz günahkar olduğunu Rəbbinə etiraf et. O, elə bir varlıqdır ki, bəndəsinin sözünü geri çevirməz və udəuni estecibləkum. Estecibləkum. Məndən isteyin, mən sizə cavab verim, sizin dualarınızı qəbul edim, deyə söylədi halda, bizim üzərimizə düşən əziz tamaşaçılarımız İsrarla dua etməkdir. Və əgər haqqlarında mənfi danışdığımız insanlar olubsa, onlar sağdılsa, onlardan halallıq almalıyıq. Onların qəlbinə ələ almalıyıq ki, onlar bağışlasın ki, Allah da bizi bağışlasın. Bəli, Allahım, bizim o günahlarımızı bağışla ki, Ümidlərimizi əlimizdən alır. O məlعون şeytan bəzən insanı ümütsüzliyə qərq edər. Və ümütsüzlük dəryasında insan boğular, batar. Tövbe etmək istəyirsən, belə bir vəsvəsə gələr sənə ki, sən bu qədər günah etmişkən düşünürsən səni bağışlayar mı? Artıq sənin bağışlamağın keçib və bu əməllərlə səni bağışlamaz bu fikirlə insan ümütsüzliyə qaplaraq Allahın Rəhman və Rəhim sifətindən özünü uzaq tutur. Ona görə əsla ümütsüzləşməyək və dualarımızda belə ifadə edək ki, Allahım, Allahumma ana eftaqiru ila rahmetik. Ey mənim Allahım, mən sənin rəhmətinə möhtacam. Mən sənin Rəhmətinə ehtiyaclıyam. Əntə qaniyunən azabim. Allahım, sən ilə bir varlıqsan ki, mənə əzab etməkdən ehtiyacsızsan. Və əntə ta'lemu zəmbī. Sən mənim günahımı bilirsən və mən də etiraf edirəm ki, sənin günahkar qulunam. Sənin məni bağışlamağınla səni kimsə mühakimə etməz. Nədən onu bağışladın deyə. Allahım, sənin bir sevdiyin bir söz var. Lə iləhə illallahu etiraf etmək, kelimatu təvhidi etiraf etmək. Allahım, sənin sevdiyin bu kəlməni mən ömrüm boyu demişəm. Lə iləhə illallah demişəm. Və sevmədiyim bir ifadə var. Nə husbillah, nə secirubillah sənə şərik qoşmaq Allahım bu yaşımadək şahid sən ki sənə şərik də qoşmamışam ən sevdiyin lə iləhə illallahı demək sevmədiyin sənə şərik qoşmaq Allahım sevdiyini etmişəm sevmədiyini isə etməmişəm onu tərk etmişəm indi bu ikisinin arasında mənim etdiklərimi də sən mənim üçün keş məni bağışla deyə Allahımıza bu cür munacatda, bu cür davranışda olmalıyıq. Mən az öncə qeyd etdiyim kimi bu çıxışımda köklənmişəm ki, o ifadələrlə, o sözlərlə biz özümüzü bağışlayaq. Necə ki hədislərdə qeyd olunub: "İnnə təibə kəmən la dəmbələ." Tövbe edən insan günahsız insan kimidir. Yəni əgər bir insan etdiyi bütün xəta nöqsanlarını yad edərək, xatırlayaraq, Allahım məni bağışla söyləyərsə, uca Rəbbimiz onu bağışlayar. Çünki günahçarın Allahdan başqa çümü var. O baxımdan biz günahlarımızı götürüb elə bir şəxsin, elə bir varlığın qapısına gedirik ki, O varlığın rəhməti bizim günahlarımızdan böyük, daha genişdir və günahlarımızı etiraf edib istighfar etdikdə biz günahsız insan kimi ola biləriksə, hələ də gec deyil. Hələ də bu rəhmət, bərəkət, məğfirətlə dolu olan ayın son günlərini yaşamaq üçün çalışarın. Biz bunu edək. Və bir də siz əzizlərdən, tamaşaçılardan təvəqqü bir can budur ki, etdiyin duada israrla bir daha tövbəni pozmamaq üzərindən sən dua etməlisən. Hədislərdə varımızdır. İnsanda olan ümid insanda möcüzələr, xariqələr yaradar. Baxın, əgər bir xəstə sağalacağına ümid edərsə, o zaman günü-gündən yaxşılaşar. Amma əgər bu dərmanların mənə heç bir xeyri yoxdur deyə düşünmüş olsa, psixoloji baxımdan günü-gündən həmin xəstə geriliyər və xəstəliyi şiddətlə artmağa başlayar. Və biz burada ümid hissimizi itirməməliyik və bir də İmam Zeynulabidin Ağanın, İmam Səccadın belə bir Allahın salamı olsun ona Çalamı var Allahım, Allahümme inni e'uzu bi kemin Allahım yalancı ümütdən mənə nicat ver Allahümme inni e'uzu bi kemin rəcai məksub Allahım yalancı ümütdən sənə sığınıram diye. bəzən insan bir sözü deyər ama öz iç dünyasında ruhiyle bütövlükte Otoanı təsdiqləməsə orada özü özünü Allah atmış olar. Biz Rəhman və Rəhim Allahımıza əqidəmiz var və Allahdan diləy və istəyimiz budur ki, bu rəhmət, bərəkət, məğfirət ayının bağışlanan qullarından bizi qərar versin və bu ayın fəzilətini və xüsusilə bu son günün Allahın əta etdiyi bütün yaxşılıqlardan, xeyirlərdən Fayda aparmağı hər birimizə nəsib eləsin. Amin. Ya Rabbi aləmin. Və salamun aleykum və rahmetullah və bərəkət.